Onun sözlərinə görə prezidentin dilə gətirdiyi sözlər çox adi şüar idi. O ən azı Təbriz 2018 üçün müəyyən məbləğdə büdcə vəsaiti ayıra bilərdi, lakin bunu görmədi. Onun digər sözləri isə bundan əvvəl kütləvi informasiya vasitələrində yayılmışdı. Urmuqönlün canlandırılması məsələsi əyalətin mədənləri və traktor komandası ilə bağlı deyilən sözlərdə şüardan başqa heç nə deyil. Bütün bunlar müvəqqəti sevinç istə keçirməyə planlaşdırılmışdı. Təbriz 2018 layihəsi ilə bağlı heç bir yeniliyin olmadığını deyən millət vəkili keçmiş hadisələrin təkrarlandığını deyib. Təbrizdə turizm infrastrukturu çox pis vəziyyətdədir. Bu istiqamətdə heç bir iş də görülmür deyə Fərhəngə əlavə edib. O, prezidentin heç vaxt yerinə yetirilmiş vədələrinə də işarə edib. Ötən iki seçkilər dövründə iş axtaranlar üçün xüsusi sistem yaradılacağı barədə vəd verildi. Lakin seçkilərdən sonra hər şey unuduldu. Həmçinin müavinət kəsilən şəxslərə SMS göndərilərə müavinətlərinin yenidən ödəniləcəyi haqqında söz verildi. Amma bu vəddin seçkilərdən sonra yerinə yetirilmədi deyə Azərbaycanlı millət vəkili vurğulayıb.